2024-cü ilin döyüş hazırlığı planına əsasən, quru qoşunlarında ən yaxşı tank bölüyü adı uğrunda yarış keçirilib. Hərbi qulluqçuların bilik və bacarıqlarının artırılması, eləcə də döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə keçirilən yarışda tank bölmələrinin döyüş hazırlığı yoxlanılıb. Hərbi qulluqçulara sıra baxışı keçirildikdən sonra onlardan taktiki və fiziki hazırlıq üzrə məqbullar qəbul olunub. Həmçinin gündüz və gecə vaxtı atış və sürücülük üzrə çalışmalar yerinə yetirilib. Yarışın yekununda ən yaxşı tank bölüyü adına layiq görülən bölmə müəyyən edilib.